Salam, bugün şokoladlı bilinç hazırlayıram. Çırpma qabına 2 yumurta, 1 çimdik duz və 3 xörək qaşığı şəkər tozu əlavə edib biraz çırpıram. Daha sonra üzərinə 250 ml süd əlavə edirəm. 1 stakan un, 2 xörək qaşığı kakao və yarım çay qaşığı sodanı üzərinə əriyib bütün ərzaqlar bir-birinə qarışana kimi yaxşıca qarışdırıram. Ardınca 250 ml qaynar su əlavə edirəm və bir daha yaxşıca qarışdırıram. Son olaraq bir xörək qaşığı yarım bitki yağı əlavə edib 1 dəqiqə daha qarışdırıram və xəmir hazır olur. Tavanı plitənin üzərinə yerləşdirib mətbəx kağızı yardımı ilə içərisini yağlayıram. Yalnız bir dəfə yağlayıram. Daha sonra yağdan istifadə etməyəcəm. Xəmirdən bir qədər götürüb tavaya əlavə edib hər tərəfinə yayıram. Üzəri bərkiyənə kimi orta xoddan biraz aşağı dərəcədə bişirirəm. Üzəri bərkidikdən sonra şpatel yardımı ilə kənarlarını keçib digər üzünə çevirirəm. Digər üzünü də 1 dəqiqə bişirirəm və hazır olur. Qeyd edim ki, tavamın diametri 24 cm-dir. Bu ölçülərlə məndə 16 ədəd blinçik alındı. Nazik, yumuşaq, elastik, ətirli, çox dadlı blinçiklər alındı. Süfrəyə şokolad pastası, bal, cem və ya mürəbbə ilə də vermək olar. Bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşənə dək.